Təsəvvür eləsə artım deyirlər, artım deyirlər. Hələ mənim 5 ildir pensiya alıram. 300 manata çatdırmır, çatdırmır. Nə cür qaldırırlar mən bilmirəm. Yəni 2 manatla 3 manatla yekə-yekədə danışırlar ki, ağızları coşur, çıxırlar ora. Bilirsən, cəmaat baxır onlara, belə bir tər baxır, yalan danışırlar. Xalqın gözünün qarşısına baxa-baxa da yalan danışır. Artımı görəcək, hiss eləyəcəksiniz. 3 manat pul artırır. Yəni çətindir. Xalqımızın hər il xüsusi təmtəraqla hazırlaşdığı Novruz bayramına artıq sayılı günlər qalıb. Bəs görəsən bu il xalqımız bayramı necə qarşılayır? Kanal 13 olaraq bu mövzuyla bağlı Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Bayramı həmişə kimi keçirməyə əhalinin maddi imkanı çatır mı? Ümumiyyətlə ölkədə bayram abuhavası hiss edilirmi? Yəni o əhval-ruh, yəni şəxsən mən hiss etmirəm. Səbəb Novruz əhval-ruhiyyəsini. Səbəb nədir? Səbəb, yəni indiki bu vəziyyətlə əlaqədar da pandemiya, şəhid verdi bu qədər. Yəni mən o əhval-ruhiyyəni hiss etmirəm. Yəni öz adımla deyirəm. Bəlkə də yaxşı qeyd edənlər var. Biz hal-hazırda iki kateqoriya bölünürük də. Ya lap yaxşı yaşayanlar və yaxud belə deyim də, çox pis yaşayanlar, belə deyərdim. Yəni ya kimdəsə var ya da yoxdur. Yəni vəziyyət budur. Təqaüdümüz aşağıdır. Maaş yoxdur. Maaş aşağıdır ona görə. İş yeri yoxdur. Hər şey qiymətlərdə qalxıb. İşıq pulu artıb, su pulu artıb, mağazində produktların qiyməti artıbdır. Pensiyalar aşağıdır, kommunal evin 6 aylıq qalxıb, ödənişi qalxıb, hər şey qalxıb. Necə cəmaat yaşayacaq? Pis yaşayır. Belə də, yəni, əvvəlki kimi yox, indi biraz bahasılığa da öyrədir, yəni, qabağa. Yəni, kəndə nə eləməliyik? Keçməliyik də, borcumuzdur. Övrədimdən bizim millət bayrama qabaqçadan hazırlaşır. Ən yaxşı loxmanı, ən, necə deyərlər, imkanını olan da, olmayan da bayramı qeyd eləyir. Pis, yaxşı, amma qeyd eləyir. Novruz bayramı, əziz bayram kimi sayılır Azərbaycan millətində. Yaxşıdır, hər şey yaxşıdır. Necə deyim, necə keçmiş, necə keçiririk. Narazılığımız yoxdur. Görürəm. Qonşular, mağazinlərdə görürəm ki, kəndimlik var cəmaatda, buldam. Həm də qiymətlər çox bahalaşıb. Novruz bayramı hələ ömür boyu olub da. İstəyir maddi, istəyir maddisiz. Hələ Novruz bayramı keçirmiş. Maşallahımız keçirdir də. Atəşfəşanlığına keçirdir də. Bayram apalası var mı? Belə işlə yatdı, iş olunmur, amma ki, elimizin adəti nə? Keçirdirik də. Pensiyacı adamıq. Nə bilim, çatdırırıq bir təri. Yəni, ürəyini istəyən bayram süfrəsi, bayram ahalısı, maddi vəziyyətimiz yetərlidir. Yox, yox, çox bahalıqdır. Nə əlini uzadırsan, əlini yandırır. Çox bahalıqdır, balam. Allah tala yenə dünyamızı düzəltsin. Allah heç kəsi çörəyə mühtac eləməsin. Belə baxıram, görürəm ki, onun vəziyyəti yaxşıdır. Nəyə əsasən belə deyirsiniz, məsələn? Nəyə əsasən deyir? İnsanların sifətindən baxanda görürəm ki, heç-heç görürəcək. Alba, ged indi bax günə bankomatlarına pensiya alırlar, pensiyanı gözləyiblər. Elə var ki, məsələn, heç pala arzı çatmır da. Gedib alanlara bax, hər heç nə qədər alırlar? Əvvəllər nə qədər alırdılar, indi nə qədər alırlar? Əvvəl 1 kilo alan, indi 200 qram alır, 300 qram alır şeydən. Bu da nədəndir? O pulun çatışmamazlığından. Sizcə insanlarda bayram abhavası var mı? Yox, əvvəlki kimi yoxdur. Nəyə əsasən belə düşünürsünüz? Yoxdur da, özüm görürəm də. Əvvəl ayrı cür alırdılar uşaqlar üçün. Məsələn, mən hələ özüm kiçik olanda, məsələn, öz uşaqlarıma da. Əvvəllər bayram gəlməmişdən əvvəl uşaqlar evdə hamısı təzə paltarlar geyinlərdi, elənərdi. Belə şey, çox şey yoxdur. Prosta hələ belə bayram adı ilə bayram qeyd edilir. Bir dənə o qalıb. O da nə vaxt yoxa çıxacaq bilinmir. Hamının vəziyyəti bu sistema görə. Nə mənada? Biraz açıqlayın cavabınızı. İşdən hamı işləmir, hamının işi yoxdur. Maddi vəziyyəti yetərli deyil deyə, yaxşı deyil vəziyyət. Bayram abhavası yoxdur düzü. Nəyə görə? Müharibədən sonra yəni o əhval-ruhiyyə məndə qalmayıb. Şəhidlərimizə görə. Yəni, ola bilsin maddi durumu yaxşıdır, amma o əhval-ruhiyyə yoxdur. Yəni, keçirmək olur. Olur, amma o əhval-ruhiyyədə yox. İnşallah tam olsun, bizim torpaqlarımız tam alınsın. Yəqin ki, ondan sonra daha rahat bayram keçirərik. Belə də, çətinliklə. Yəni, əlveri keçirəcək ya bir təhər. Yəni, birini tapırsan, birini tapırsan. Bahaçılıq çatdırmaq olmur.
Yaxşı olsaydı, vəziyyət yaxşı olsa hamının üzü gülər olar. Ondan qaynaqlanır. Bəli, çətindir. Təsəvvür eləsə artım deyirlər, artım deyirlər. Hələ mənim 5 ildir pensiya alıram. 300 manata çatdırmır, çatdırmır. Nə cür qaldırırlar mən bilmirəm yəni. 2 manatla 3 manatla yekə-yekədə danışırlar ki, ağızları coşur, çıxırlar ora. Bilirsən, cəmaat baxır onlara, belə bir tər baxır, yalan danışırlar. Xalqın gözünün qarşısına baxa-baxa da yalan danışır. Artımı görəcək, hiss eləyəcəksiniz. 3 manat pul artırır. Yəni, çətindir. Kim necə keçirdir, nə bilim. Kimin imkanı var, keçir. Yaxçı, kimin imkanı yoxdur. Belə də. Nə var, onu da pişirirlər, yiyirlər. Allah hamısına can sağlığı versin.